Erməni könüllüləri sülh məramlarının mühafizəsi altında evə qayıdır. Qalanyus Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Ermənistanın Şirak vilayətinin könüllülərdən ibarət qrupu Qarabağdan evə qayıdır. Bu barədə Şirak vilayətindən seçilən Nikol Paşinyanın Mənim Addımım blokundan olan deputat Sofya Ofsepiyan öz Facebook səhifəsində yazıb. O, bu yaxınlarda Şuşa rayonunun Kiçik Qala və Böyük Qala kəndlərində olduğunu, orada Mənim Addımım blokundakı həmkarı Nazeni Bagdasaryan ilə birlikdə Rusiya sülh məramlarının postlarının qurulduğunu bildirib. Burada hər şey yaxşıdır, yollar açıqdır, ərazidə sülh məramlı postlar qurulub deyə o əlavə edib. Şirak vilayətindən olan 72 nəfərdən ibarət könüllü dəstə evə qayıdır və bir neçə saatdan sonra bütün könüllülər evə gələcək deyə o bildirib. Xatırladaq ki, könüllərdən ibarət dəstə bir müddət əvvəl bu kəndlərdən Laçın-Şuşa magistral yoluna gedən yolu bağlamağa çalışarkən Azərbaycan ordusu tərəfindən tərk silah edilib, onların çoxunun əsir düşdüyü bildirilir.